Bakı Expo Mərkəzində təşkil edilən STEAM Azərbaycan 2021 sərgisində hazırda stendlər nümayiş olunur və mən çox istəyərdim ki, bugünkü sərgi barədə elə sərginin təşkilatçıları məlumat versinlər. Xoş gördük sizi və ilk olaraq qısa şəkildə bir daha təkrarlayaq ki, bu sistem nədir və ümumiyyətlə bu festivalın təşkil edilməsində məqsəd nədir? Siz bilirsiniz ki, artıq 3 ildir ki, Təhsil Nazirliyinin icra etdiyi, Təhsil İnstitutunun icra etdiyi və Təhsil Nazirliyinin həyata keçirdiyi STEAM layihəsi var. Bu artıq Azərbaycanda 300-dən çox məktəbi əhatə eləyir. Bu nə bir layihədir? Bu yeni tamam innovativ bir kurikulumdur, innovativ bir məzmundur. Burada bizim bildiyimiz təhsil kurikulumlarından fərqli olaraq şagirdlər 6-cı sinifdən başlayaraq 3D modelləşdirmə, kodlaşdırma, müxtəlif mühəndislik modulları, bura kimya, sənaye mühəndisliyi, ekologiya mühəndisliyi və s. bu kimi yeni innovativ texnologiyalar, eyni zamanda VR texnologiyalar, pilotsuz uçan aparatlar, CNC maşınları və s. Yəni bunlar ənənəvi kurikulumda olmayan bir mövzulardır və həmən o şagirdlər ki, var məktəblərdə, 300 məktəbdə, eyni zamanda 300 məktəbdən kənar olan özəl məktəblər də daxil. Biz belə bir sistem o məzmuna uyğun yarışı keçiririk. Burada robotların yarışıdır, burada uçan aparatların yarışıdır, pilotsuz uçan aparatların yarışıdır. Eyni zamanda burada open kateqoriyalarımız var ki, şagirdlər hər hansı bir sosial problemin həllini həll etməyə çalışırlar və bu günləri qarşıya çıxan hər hansı bir həyati problemləri necə həll etmək üçün öz layihələrini təşkil edirlər. Eyni zamanda, misal üçün, bir kateqoriyamız var, bu qısa videolar adlanır, short movie-lər adlanır. Həmin short movie-lərdə vətənpərvərlik mövzusunda şagirdlərimiz, onların bizim münsiflər qiymətləndiriləcək 20-yə yaxın belə movie-lər var. Yəni, kateqoriyalarımız çoxdur, Lego yarışları var burada hal-hazırda. İqrar müəllim, sevinirik ki, paytaxt məktəbləri ilə yanaşı bizim iri şəhərlərimizdən, rayonlarımızdan da məktəblər təşrif buyurub və ən əsası əli dolu gəliblər. Bir statistika verə bilərikmi? Orada necə gedir? İndiyə qədər qeydiyyatda 488 komanda iştirak etmişdi. Bu, haradasa 1300-1500 şagird arasında belə bir komandaydı. Onların birinci mərhələsində bir seçim turu olub. Həmən seçim turundan sonra 289 komanda hal-hazırda iştirak edir və 289 komandanın 190 civarında Bakı şəhəri məktəbləridir. Yerdə qalanlar 90-dan yuxarı 100-ə yaxın. Bu, bizim regionlardır. Eyni zamanda regionlarımızın içində Naxçıvan Muxtar Respublikası da var və bayaq qeyd etdiyim kimi dövlət məktəbləri ilə yanaşı, özəl məktəblərdən də burada komandalar var, bir 15-ə yaxın. Özəl məktəblərlə əməkdaşlıq ondan ibarətdir ki, həm təhsil nazirliyi olaraq, həm təhsil müstəqil olaraq, eyni zamanda özəl sektorda da bu məzmunun inkişafına, yeni innovativ kurikulumun ölkəyə də tətbiqinə çox vacibdir. Çünki bildiyiniz kimi bir neçə ildən sonra elə peşələr çıxacaq ki, bir neçə vaxt bundan əvvəl cənab prezident də öz çıxışlarının birində vurğulamışdır ki, hələ olmayan peşələr olacaq, bizə məlum olmayan peşələr və həmən peşələr üçün biz kadrlar haqqda düşünməliyik. Bu kadrlar peşələrin məlum olmamağı aydındır, amma elə bacarıqlı mütəxəssislər yetişdirməliyik ki, o yeni qarşıya çıxan peşələri artıq mənimsəyə bilsin və biz vaxt itirməyək, zamanla ayaqlaşa bilir. Çox təşəkkür edirəm, uğurlar arzulayırıq sizə. STEAM Azərbaycan 2021 festivalı davam edir. Biz sizə ətraflı məlumatları təbii ki verməyə çalışacağıq. Xəbər olan tələbatınızı real ödəməyə çalışın.